Mühriz Cənizadə Azərbaycan teatr və kino tarixində xüsusi yerə malik sənətkarlardandır. Teatr sahəsində ali təhsil almış Mühriz Cənizadə Azərbaycanın ən böyük səhnələrindən olan Dövlət Dram Teatrında 10 il çalışıb. O daha sonra Dövlət Teatr İnstitutunda müəllim kimi çalışıb. Görkəmli aktyor oynadığı rollardan daha çox səsi ilə məşhur idi. Qanlı daş, nar, qıfıl, mən heç nə başa düşmürəm. Mən də başa düşmürəm, amma biz gərək. Mənim tapbaca tapbağa nə vaxtım, nə də həvəsim var. Deyirlər ki, həkim babanı və ustanı xilas etmək üçün o boz qayanı yarmaq lazımdır. Mən bu saat ora gedəcəyəm. Bir qalanın sirri filmindəki Elşən obrazını məhz Mühriz Cənizadə səsləndirib. Həmin obrazı Gündüz Abbasov oynayırdı. Səslə aktyor görüntüsü bir-birinə elə uyğunlaşmışdı ki, 2 il sonra çəkilən Bizim Küçə filmində də Gündüz Abbasovun rolunu Mühriz Cənizadə səsləndirib. Onun dublaj etdiyi digər məşhur obrazlar arasında Sehirli Xalatdan Eynulla müəllimi, Əhməd Hardadır filmində Sürücü Əhməd və Ulduz filmindəki Bəxtiyar obrazlarını misal göstərmək olar.